Salam uşaqlar. Bugünkü dərsimizdə sizlərlə CSS-dəki medialar haqqında danışacağıq. Yəni artıq bu dərsimizdən sonra yığdığımız saytların biz telefon və tablet versiyaları üçün də nəzərdə tutacağıq. Yəni normalda yığdığınız saytlara baxsaq telefon versiyasında o qədər yaxşı bir görünüşə sahib deyil. Çünki media query'dən istifadə olunmur demək olar. Yəni istifadə eləmirsiniz. Amma bu dərsimizdən sonra artıq onların telefon versiyalarında yığmağa başlayacaqsınız. Başlayaq. Burada bir dənə ilk öncə bir div yaradacağım. İçini boş saxlayaq. Keçək bura. Deyək ki, divimizin divizi var. Məsəl üçün 300 piksel. Bir dənə də height verək. 300 piksel. Bir dənə background color verək. Background color red. Tamam. Buna bir dənə browser üzərindən baxaq. Tamam. Divim ekrandadır. İndi isə gələk ekranı balacalaşdıraq. Yəni bu telefon versiyasıdır. Düzdür, telefon versiyalarını belə yoxlamayacaqsınız. Onu da videomuzun sonunda göstərəcəm. Amma ölçüləri sizə göstərmək üçün hər iki bu formada istifadə edəcəm. Pəncərəmi bu formada balacalaşdırıb yeşəldəcəm. İstəyirəm ki, bu ölçülərimə çatdıqda mənim divimin rəngi dəyişsin. Bunun üçün mediadan istifadə edirik. Gələk indi isə mediamızın yazılışına. Gələm burada deyirəm ki, bir media yaradırıq. Media. İçində bizdən bir qiymət istəyir, qiymət deyil, bir aralıq istəyir. Məsəl üçün olsun, max bizim neçə olduqda, deyək ki, bir 600-700 piksel olduqda, ya da 800 eləyək bunu, 800 piksel olduqda nə baş versin? Açırıq mötərizəmizi, deyirik ki, həmin o divin, yəni mən də bir dənə div deyə rahatla çağıra bilərəm, sizdə klasda olsa həmin klası çağıracaqsınız. Background color olsun, blue. Tamam, baxaq. Hal-hazırda qırmızıdır. Gələm bura. Bunu da belə qoyum, kodumuza qıraqdan aydın görün. Hal-hazırda qırmızıdır. Gələm balacalaşdıraq, gəlirəm ekranımı. Artıq bu hissəyə çatdıqda divimin rəngi dəyişir olur, göy. Yəni max vision sətr-sətr oxuyub baya düşməyə çalışaq. Nə deməkdir? Yəni maksimum ölçü 800 olduqda. Yəni belə baya düşün ki, bu 800-dən kiçik aralıqları götürür. Yəni bura qədər mənim ölçüm 800-dür. Artıq bura çatan kimi ölçüm burada 800 və 800-dən kiçik aralıqlar. Burada artıq mənim telefon versiyamın sayılır əslində bu. Ölçüsü 768 pikseldir. Mən göstərmək üçün 800-dən başladım. Yəni 800-dən kiçik olduğu aralıqlarda bu divin rəngi dəyişsin. Olsun göy rəng. Bəs yaxşı gəlib biz burada bu maxı yox. Bunu minimum eləsəm nə baş verər? Gəlib buraya eləyək ki, minimum bizim olsun 800 piksel. Nə baş verər? Mən demişəm ki, göy rəngi olsun. Amma ekranımı açan kimi göy rəngi olur. Niyə? Çünki amma qısaldıqda qırmızı rəngi olur. Bunun səbəbi nədir? Yəni minimum 800 piksel olduqda. Yəni ən balacası 800 olduqda, ən pis variantda da, yəni belə deyək lower dildə 800-dən böyük aralıqları götürür. Minimum biz 800 olduqda, məsələn bura gəlirəm 800-dən kiçikdir, normal rənginə keçir. Amma burada artıra getdikdə gəlib çatıram. Olur burada təxmini bu nöqtələrin birində burada 800 olur və 800-dən böyük aralıqları götürərək davam arta gedir. Tamam. Bir də media query'də siz burada aralıq da verə bilərsiniz. Məsəl üçün gəlin də onun haqqında danışaq. Burada gəlib end yaza bilərsiniz. Yeni bir mötərizə açıb, bura keçib max vizimiz də olsun məsəl üçün. Max vizim olsun, nə qədər olsun? Məsəl üçün olsun 950 piksel. Tamam, gələn indi bura baxıram. Bu aralıq nədir? Minimum 800 oldu. 800 olduqda, maksimum isə 950 olduqda. Yəni ancaq bu aralıqlarda. Baxıram, qırmızıdır. Ən balacalaşdıram, yenə qırmızıdır. Bəs bu kodum hava işləyir, verdiyim bu aralıqda. Minimum 800 nə deməkdir? Ən balaca, yəni minimumu 800 olduqda. Maksimum isə, yəni maksimum olacaq biləcəyi nöqtə 950, minimumda 800. Artıraq. 800 oldu. Artır edirəm. Buradakı 950 oldu. Yəni ancaq bu aralıqda 800 və 950. Ancaq burada 150 piksellik bir məsafə var. Ancaq bu məsafədə işləyir. Yəni siz medialar vasitəsilə də artıq bütün burada yazdığınız kodları medianın üstünə keçirib onlara birbaşa müraciət edə bilərsiniz. Bir də medianı siz əslində telefon versiyası üçün belə yoxlamayasınız. Necə yoxlayasınız onu deyək. Burada daxil olaraq sağ klikləyib inspect bölməsindən burada sol tərəfdə bir telefon və tablet işarəsi var. Gördüyünüz kimi burada. Buna klikləyib
Yuxarıdan isə istədiyiniz telefon markasını seçərək o şəkildə yoxlayasınız. Məsəl üçün iPhone X var burada, sonra buradan Galaxy S5 var. Yəni bu şəkildə telefon markalarını seçib belə yoxlayacaqsınız. Bir də telefon ölçüsü olaraq 768 götürəcəksiniz. 768 pikseldən başlayır çünki 768 piksel. Tamam, bu formada. Bir də bu minimum yox, max olacaq. Yəni maksimum ölçünüz 768 piksel olduqda. Çünki ən böyük ekranlar 768-dən başlayır deyə standart olaraq 768 piksel götürürlər. Bir də bayaq yazdığımız bu end versiyasından harada istifadə edilərsiniz, onun haqqında danışaq. Məsəl üçün, birinci yazdığınız Max Vizzi deyək, telefon versiyası üçün nələrdə tutulub. 768 demişdik, onu qeyd edək. 768 piksel. Bəs ikinciyə nə ehtiyac var? Məsəl üçün, tabletdə bəzi dəyişikliklər eləmək istəyirsiniz. Əslində, telefonda yığdığınız tabletdə də yəni çox hallarda olduğu kimi qalır. Amma bəzi dəyişikliklər eləmək istəyirsiniz tablet versiyasında və onda artıq burada yeni bir aralıq verirsiniz ki, tablet ölçüsündə qeyd edib, həmin ölçüyə uyğundakı kodları burada bu şəkildə yaza bilərsiniz. Tamam, medialar haqqımızda bu qədər. İlk başda onu deyib ki, çətin gələ bilər. Yəni, praktiki cəhətdən çətin gələ bilər. Amma praktika işlətdikdən sonra da ki, yəni çox rahatdır əslində. Yəni, o qədər də gözünüzü qorxuzmayın. Bir də bunu silirəm. Sizə max viz və minimum vizlər haqqında biraz danışmaq istəyirəm sizlərlə. Buranı da belə eləyək, düzəldək. Tamam. Divim var, amma gəlib burada, yəni bayaqçı kodlara uyğundur, amma gəlib burada bir dənə qarşısına bir dənə max yazacağam. Max viz olsun, məsəl üçün nə qədər olsun? 800 piksel. Baxıram, bizim 800 pikseldir. Ya da bunu göstərməzdən əvvəl, yalnızca əvvəlki videolarda vizi və heyti vermək. CSS-imizin birinci, ikinci videolarında demişdik ki, ölçünüz 800 piksellə verdikdə, ekran balacalaşdıqda aşağıda scroll yaranır. Niyə? Çünki divinizin yarısı əslində çöldə qalır. Yəni, tam bir pəncərəyə sığışmır deyə aşağıda bu şəkildə bir scroll yaranır. Demişik ki, bunun üçün əslində faizlə verməyiniz daha yaxşıdır. Çünki hər iki ekranın da faizini daha yaxşı aydın görə bilərsiniz. Məsəl üçün, gəlib bunu belə eləyək də. Gəlin, bunu bir də mən faizlə verək, baxaq. Eləyirəm 80%. Tamam, bu ekranımı 80%-ni tutur. Ekranı balacalaşdıram, bu pəncərənin də 80%-ni tutur. Yəni, faizlə verməyin üstünlüyü buydu. Hər iki pəncərənin 80%-ni tutur. Yox, amma bəzi hallar olur ki, piksellə vermək istəsəz. Məsəl üçün, şəkillərin keyfiyyəti itməmək üçün max və minimum viz və minimum heyətlərdən, max heyətlərdən istifadə olunur. Onlar haqqında danışaq. Tamam, dedik ki, piksellə verdikdə bu şəkildə bir problem yaranırdı. Yarısı çöldə qalır deyə aşağıda bir scroll yaranırdı. Bəs bu scrollun qarşısını necə almaq olar? Siz gəlib bunun qarşısında max yazdıqda nə baş verər, baxaq. Gəlin bura. Yenə balacalaşdırırıq. Bu solda məsafələri görürsünüz də yuxarıda. Bu ulduz mərcim padding 0 yazırdıq. Yəni bu qalan browserin məsafəsidir. Gəlirəm bura. O məsafə hələ də qalır və mənim aşağıda scrollum yaranmır. Divim balacalaşa gedir. Yəni heç vaxt burada scroll yaranmır və bu boşluqlarım həmişə nəzərdə qalır. Bunun səbəbi nədir? Çünki mən burada demişəm ki, maksimum vizim 800 piksel. Adi viz yazsam 800 piksel olsa nə baş verirdi? Aşağıda scroll yaranırdı. Bəs maksimumda niyə yaranmır? Onun haqqında danışaq. Çünki bu deyir ki, maksimum viz 800 piksel ola bilər. Yəni ondan kiçiklər də ola bilər və 800 piksel də ola bilər. Yəni bu konkret nə edir? 800 və 800-dən kiçik bütün pikselləri götürür. Yəni konkret olaraq bir aralıq verir burada. Yəni bu formada istifadə olunur. Yəni məsələn bir şəkliniz var, balacalaşda keyfiyyətini itməsini istəmirsiniz. Orada max viz, minimum viz və heyətlər də uyğun olaraq maksimum heyət və minimum heyətini istifadə edə bilərsiniz. Bir də minimum heyəti göstərək, minimum daha doğrusu vizi göstərək məsəl üçün. Minimum vizimiz olsun. Burada bir 600 piksel qeyd eləyəcəm. Bir də bunu eləyəcəm 900 piksel. Baxaq. Gələk indi buradan. 900 pikseldə boşluğum hələ də qalır və max viz demişəm deyə elementimin öz ölçüsü balacalaşır. Niyə? Çünki demişəm ki, bu 900, maksimum 900 ola bilər. Yəni 900-dən kiçiklər də ola bilər. Gəlirəm. Hələ ki, heç bir problem yoxdur. Gəlirik. Artıq bura çatdıqda görürəm ki, boşluğum itir və vizimin yarısı çöldə qalmağa başlayır. Niyə? Çünki mən 600 piksel olan bir yerə çatdım artıq. Bu isə nə deyir? Həmin sətr deyir ki,
sənin yəni pikselin 600-dən kiçiyə çatdıqda, yəni orada qoru saxla. Oradan artıq balacalaşdırma bizi. Yəni minimum ən balacası 600 piksel olsun. Baxıram 600-dən sonra balacalaşsa nə baş verər? Normal pikselinə verdiyimiz hala qayıdır. Aşağıda bir scroll yaranır və bizimin ölçüsü qorunub saxlanılmır. Da qorunub saxlanılır, amma 600-ə görə qorunub saxlanılır. Normal 900 nə edirdi? Öz vizini pəncərəyə uyğun olaraq balacalaşdırırdı. Amma minimumda öz vizini qoruyub saxlamır. Yəni ölçümün yarısı çöldə qaldı gördüyünüz kimi və aşağıda bir scrollum yaranır. Yəni maksimum və minimum vizlər və heyətlər haqqında da bu qədər. Yəni o qədər də çox istifadə olunmur, amma bəzən ola bilər də, yəni bir ölçünü qoruyub saxlamaq istəmirsiniz, çox kiçilsin. Bu zaman maksimum və minimum vizlərdən, heyətlərdən də istifadə edə bilərsiniz. Media query'lər haqqında da bu qədər. Amma yəni ilk öncə bunu da deyək ki, bir saytı full yığıb, sonra onun mediasını yığmağa cəhd eləməyin heç vaxt. Müəyyən bir sectionlar anlayışının yəqin ki, artıq hər ikisi də formalaşıb, sectionlar vasitəsilə işləyirsiniz. Bir sectionu yığıb bitirdikdən sonra birbaşa onun mediasını yığmağa çalışın. Çünki bir saytı full yığıb, onu təzədən media query vasitəsilə responsive yığmaq, bu biraz çətindir və bəzi problemlər yarada bilər sizdə kodlar baxımından. Ona görə də ən yaxşı məsləhət odur ki, section yığıb bitirdikdən sonra saytı birbaşa onun media hissəsini yığmağa çalışın. Media query'lər haqqında da ki, bu qədər uşaqlar. Sağ olun.